Aha. Geldi diğer kaydamız nerede? Diğer kaydamız demek present, future, possibility and future prediction. Geleceğe, indiki geleceğe, mümkünlük. Aa, bu da çok geçer kaydada ve bize düşür. Çaşdırıcı ama burada geçer izah edelim ki. Uşaqlar için de diye çok yaxşı izahı verecek. Görün indi nədir? Bunu tavşanı işleyerek. Dikkatli qulağı asaq. Qeydlerde özünüzü elinizden yaza bilər. Nəsə edə bilərsiniz, daha yaxşı olar ki tam orada izah olsun. Present future possibility. Geleceğe mümkünlük. We use might, may, could. For present and future possibilities. İndiki və gələcək mümkünlükdə biz nə işlədirik? Might, may, could yaza bilərsiniz. Hansı ki present, future possibilities, yəni mümkünlükdür. Gələcək indiki və gələcək mümkünlüyə aid olanda might, imsallara baxır, might, may, could deyə bilərik. Məsələn, the film called to get an Oscar for the best effects. Bir film, yəni xayiş edilir. Demək, filmdir. Məlumə. Zəhmət olmaz deyirsiniz, yavaş yavaş deyirsiniz, sürətli deyirsiniz, çatdırıb yazmaq olmur. Ay, yazmağa yox, onu şey, skrin eləyin, narahat olmayın, onu yenə də yaza bilərsiniz də. Yəni, orada, burada yazmağa hamını gözləsən, o uşaqlara dərs deyirsən, yəni, biri deyir, mən gözləyin, o gözləyir, onda gec olacaqdır. Yəni, biz maksimumumuz 7-ni bitirək desin, mən olsa rekord edirəm, əlimə. Siz onda yenə də qulaq asıb, zəhmət olmaz, oradan da qeydlər aparın, yaxşı, elə deyə bilərsiniz. Olar? Oldu mənim. Anında yazmasam sonra yadımdan çıxır. Ona görə mən tez-tez yazıb qeydimi götürürəm. Yaxşı, olmur. Çalışın. Ya skrin eləyin. Skrin eləyin, saxlayın da. Ay, olur. Ya da yenə nə bacarsınız, sonra skrinə yazarsınız. Çalışıram yenə də. Çox tez-tez deməməyə çalışıram. Belə deyirik. Baxın. Made, my, cold, gələcək və indiki mümkünlüyə aid ola bilər. Cold da hə, bəzən biz bilir cold keçmişdi, might keçmişdi, okey, modal kimi bilirik. Amma indiyə də aid ola bilər. Mümkünlük kimi deyə bilərik. Deyir ki, the film could even get an Oscar for the best effects. Film deyir, hətta deyir, ən yaxşı effektlərinə görə Oscar qazana bilər. Mümkünlükdür. Mən bunu indi deyirəm, keçmişdən danışmıram. Could. İndiki, indi də ola bilər, gələcəkdə də ola bilər. Yəni, söhbət, yəni, ümumiyyətlə mümkünlükdən gedir. Could. Okay. For negative possibilities nədir? Negativ inkarlarda biz deyirik ki, might not or may not. Baxın, couldn't yoxdur artıq burada. Could not, possibility inkarda yoxdur. Might not, may not. Ola bilsin ki, ola bilməsin bilə şəkildə olur. Məsələn, older people might not, may not like it. Qoca insanlar güman ki, onu bəyənmədilər. Yəni, ola bilsin, possible-dır ki, yəni possible deyil ki, yəni onu bəyənməsinlər. Güman, belə deyək də, not like, yəni bəyənməsinlər. Yəni, mümkündür ki, bəyənməsinlər. Older people deyə bilmərik, could not like, bayaq dedim. Demək, might, may, could. Might, may, bildik, ikisi də eynidir. Might, may, inkarı ola bilər, amma could-un inkarı yoxdur. Üçü də olacaq indiki və gələcək mümkünlükdə. Ola bilsin ki, mənasındadır. Mən indi deyirəm, I could go to the France, to France, məsələn, mən Fransa getmək, gedə bilərəm, mümkündür, yəni bilərəm. Bizə də could kəlb bacırmaq bilməkdir. Might da ola bilmişsin ki, icazəlik bildirir düzdür. Amma burada zaman deyil. Might'ın, could'un, may'in, indiki aid olan bir possibility'dir. Məsələn, if you want to ask a question, amma sual verində necə veririk? Deyir ki, do you think the film may get an award? Və deyə bilmərəm ki, could burada artıq sualında bu şəkildə may'inə, might'dan verə bilmərik. İnkarını cəldirik may'dan, might'dan. Might'dan may'dan. Amma sual formanda düşünürsəm, səncə. Bu artıq mənim fikrimdə. All the people might, may, like. Məncə, I think deməkdir bilmirəm. Mən məncə deyirəm ki, məncə. The film could even get. Məncə film Oscar mükafatı ala bilər. Məncə. Bir növ, bu cümlələr could do, might, may. Bir növ məncəlik mənasında gedir. Amma biz sualda, biz onların özündən sual verə bilmərik. Do you think, səncə deməkdir. The film may get an award. Səncə film mükafat alacaq? How do you think the weather might be tomorrow? Səncə, sən necə düşünürsən sabah hava necə olacaq? Yəni, necə ola bilər? Necə mümkündür? Yəni, burada artıq, bir də burada bir şey, məsələn, meymat ola bilməz. We use will for, will-i necə işlədir? Söz verəndə, vəd verəndə. Biz bir axt edək ki, məsəl üçün, I will go to Maldiv, məsəl üçün, Maldivə gedəcəyə. Bu arada mən anədən qərar verdiyimiz hadisədir. Amma bəzən də olur ki, promise, söz verəndə. I promise, I won't miss this chance. Mən söz verirəm ki, bu, belə də şansı əldən verməyəcəm. We not, won't da deyə bilərik.
ve söz verme olanda biz orada villan işlətirik. Ama dediğim kimi de, yani can, could, may, might bu mümkünlüdür. Dəqiq bir şey yoxdur. Ola da bilər, olmaya da bilər mənasındadır. Future predictions'larda nədir? Gələcək xəbərlərdə xəbər vermək üçün. The film will definitely be interesting for the young. Film dəqiqliklə deyir, maraqlı olacaq gənclər üçün. Yəni burada artıq dəqiq əminlik var deyir. Gələcək xəbərdarlıq var. Demə, dəqiq olan bir şeydir. Promises'dir, future predictions'dir. Bunlar artıq demək olar ki, winlə düzələcəkdir. Amma bir daha deyirəm, bir görə tapşırıq var mı bunun? Might, may, could olacaq possibility-ni indiki və gələcəyə aid olan possibility olacaqdır, təsdiqdə olacaqdır. İnkarında might not, may not olacaqdır. Sualını özündən düzəltməyəcək. Do you think şəklində sual verəcək? Və ya how do you think? Belə bir suallar verir. Çünki bu bizim düşüncəmizdir, bizim mümkünlüyü biz deyirik. Yəni bizim fikrimizcə olan bir şeylərdir. Okay, sonra burada ne? We use that to join two sentences. Biz deyir ki, zəti nə zaman işlədirik? İki cümləni birləşdirmək üçün zətlə bağlı. Zətin ümumiyyətlə ümumi qaydası var, inşallah onları da deyəcəm sizə. İzahda da deymişəm bəzilərini. Mesela, I promise that I will join you next time. Söz verirəm ki, iki cümləni birləşir burada. Yəni, mən söz verirəm ki, I will join burada ki mənasındadır ki, mən gələn dəfə sənə qoşulacağam. Promise verir. Görürsünüz, promise sözü vəd verəndə də zət işlədə bilirik. Və ya zət olmaya da bilər. I promise buradakı, I promise I will not miss a chance. I promise that I will join you next time. You can also use I agree, I think, I understand, see, I see, I know that. Gördünüz, baxın, zət bunlara işlədə bilərik. I agree, I think. Görürsünüz, burada ola bilər. Məncə, mən razılaşıram ki, burada da yenə clause-dan işləyəcək, gələcək zaman deyəcək. Məncə, I think, I understand, yəni başqa şey deyə bilər. Məncə, mən düşünürəm ki, mən başa düşürəm ki, mən görürəm ki, mən bilirəm ki. Bunlar zətdən işlədə bilərik. Promise də deyək, necə deyir ki, promise söz verirəm ki, biləm. Gəlin, görə çalışma var mı burada? Listening deyək, görəm. Gəlin, baxaq, complete sentence, okey. Adları çəkmədimlərə yenə başlayıram. Sıra-sıra gedək. Birinci cümləni deyirəm, məsələn, I have a lot of homework to do. Mənim çoxlu ev işi tapşırığım var etməyə. So, I might not go to her party this weekend. Mən çox güman ki, deyir, ola bilsin ki, çox güman deyək də, mən çox güman ki, onun partisinə gedə bilməyəcəm bu həftə. Çünki mənim çoxlu, yəni, ev tapşırığım var, negative possibility var. Amma could not deyə bilmirik. Villər promised olacaq, dəqiq olanda. Gəldi bir-bir deyirəm, deyir ki, Nigar müəllimə buradasınız. Bəyək adınızı çəkmədim, gəlmədiniz. Nigar müəllimə. Bəli müəllimə, buradayam. Bəli, deyin, başlayaq. Görəyəm, bir də ki, Şəbnəm müəllimə buradadır. Şəbnəm müəllimə deyəcəm sizin adınızı. Ayhan müəllimə danışmayıb, Şəbnəm müəllimə, okey. Deyin, Nigar müəllimə, siz deyin, sonra keçiyor biz müəllimə. Müəllimə, birini başa sağlan, onu mən deyim. Birini birinci burada birinci o sıfır yazılarına. Hə. Onu mən istəyirəm siz deyin. Ona da başqa adam desin. Gözləyək. Yaxşı. Ya mən desəm artıq sizə bir şey qalmayacaq. Ona görə deyirəm ki, siz bunu düşünəsiniz. Yəni yaxşı onda Şəbnəm müəllimə deyə bilərsiniz. Zəhmət olmasa siz heç danışmayıbsınız. Şəbnəm müəllimə eşidirsiniz məni? Yox. O zaman Ayan müəllimə siz? Ayan müəllimə. Müəllimə səs gəlmədi. Okey, yaxşı. İlhamə müəllimə. Həm səsimi eşidirsiniz, həm eşidir səsimi. Yoxsa mən özümə danışıram. Eşidilir müəllimə, eşidilir. Yaxşı, İlhamə müəllimə də səs vermədi. O zaman Cəlilə müəllimə siz. Oxuyuram müəllim. Aha, zəhmət olmasın. Dördüncü tapşırıq. İkinci, dördüncü tapşırıq birdə. Dörddə bir, birdə verilib, ikidə də həbirinci. You'll miss the plane if you don't leave now. Yəni biz burada verə bilərik ki, you... Bax, burada cavab ipucu verir, mümkünlük deməliyik. Mümkünlükdə nə götürür? It is possible deyilir. Hansını götürürdük? Might. Üçü də olmaq, might da deyə bilərik. May-də desək düzdür. May olardan, may. You may
may, it is impossible, Miss Plain, if you don't leave now. Bakın fergi yoktu. Might de deseydi özü, may de deseydi, could da üçü de possible bildirir. Ama negatiflerde could yoktu. Yani possible diyende artık bu demekti. Tercümesi nedir Aleme? Deyir ki, əgər sən təyyarə ilə getsən, eləmi? Impossible. Yox, you might miss a plane. Sən təyyarəni qaçıra bilərsin. Əgər indi getməsən, yola düşməsən. İndi getməsən, yəni yola düşməsən, sən təyyarəni əldən verə bilərsən. Bəli, sən üçündür ki, o əldən geçsin. Mən məncə, yəni öz düşüncəmlə deyirəm ki, you might miss a plane if you don't leave, or you may not, you may miss, you could miss. Okay, üçü də düzdür, ha, yəni üç vayını üçü də düzdür, okay? Yəni bunu seçməkmə ehtiyac yoxdur, mayımı seçim, meydimi götürüm, problem yoxdur, sağ ol canım. Bəli. Sonra kim? Aynur məlmə ilə bir səsi gəldi, yoxsa yox, Aynur məlmə budadır, yoxsa? Okay, yaxşı, keçək. Deyim ki, Nigar məlmə, siz ona deyə bilərsiniz, deyim bu dəfə. Deyim məlmə, burada da nəsə düşüb bunun üstünə görməm, yaxşı. Hə, it's no, this man, there is a seems fine. Burada negatif future deyir. Negatif future deyirsə, ona verərik. Verə bilərik o zaman. Mümkünsüz olanda, notla olan. May not. It, it may not, it may not snow this month. Aha, başqa it may. There is a seems, it may, it olar, it will not da ola bilər this month. Yox. Bu ay yağacı, qar yağmayacaq. Negative future prediction verir. Prediction olanda. Sorry, burada prediction gedir. Düz deyirsiniz. Prediction xəbərdarlıq olanda nəyin edir prediction olanda? Not ilə deyirik də. Will not. Negative future prediction. Negative future seems fine. Bu da bir şey var. Gəlin buna bir də baxaq. Bir də baxaq. Negative future prediction nədir? Bir də tək var. Negative future prediction. Future intonation yazmışı, prediction yazmamış. Tamam. Baxın, deyirəm ki, deyirəm ki, tam olaraq deyirəm. Possibilis budur. Xəbərdarlıq for negative possibilis budur. Yəni, əbirlə xəbərdarlığa gəlir bu da. Prediction da o da xəbərdarlıq gedir ki, yəni, burada da dəqiq bir qərar verilmir. Amma, məsələn, I promise olanda, nə bilim, hansı bu I agree, think, understand, sina olanda, o zaman biz orada zəhdə götürə bilək. O, artıq bu bir növ vəd vermək kimi gedir. Amma burada deyir ki, future, negative future prediction yenə də bir növ gümanlıqdır. Deyir ki, there is a seems fine. Bu hava qəşəng dəqiq bilmirəm. Mən, yəni o dəqiq bilməyən bir şeydir. Biz onu dəqiq bilmirik, o deməkdir. Yəni, mən dəqiq bilmirəm, ola da bilər, olmaya da bilər. Düzdürmü? Amma deyir ki, there is a seems fine. Hava qəşəng görsənir. O zaman... Hədək qəfər qayan. Nə deyə bilər, nəyi inkar edə bilərik? It will not snow this month. It will not, ya siz nə, hardan dəqiq, o deyir ki, artıq mən elə bir ekstra zəniyəm, bilirəm ki, dəqiq gəlir, yağmayar. O mənaya gəlir, siz will deyəndə artıq dəqiqlik. O da may not, may not snow this month da demək olar. May not da bir də başqa nə deyə bilərik? Could not deyə bilərik mi? May not, might not olmur məncə. Yaxşı qulaq. Deyir, might not ilə may not olur, could olmur. Niyə yaxşı qulaq asılır? Could olmur. Could not olur. Məllimə, could. Bəli. Might not olur. May not olur. Yaxşı qulaq asın. Bəlkə də yazmayın, sonra yazın. Fikriniz yazmağa gedir, ola bilsin ki, tam şey elə bilin. Yazmayın, sonra yazın. Yaxşı? Hə, yaxşı məlum. Çünki o qeydi, skrin eləyin, sonra yazın. Orada problem yoxdur. Çünki bəlkə də yazın. Bəzən, bax, inanırsınız, yəni uşaqlara, bəzən heç vaxt uşaqlara yazı yazı demin ki, siz də mənə barabar yazın. Siz birinci məsələn, lövhədə bu da bir qaydadır ki, lövhədə birinci yazırıq, sonra deyirik köçürür. Məsələn, belə bir şey. Biz onu yazan halda onun mənasız olur. Başa düşünmür ki, nə yazır, elə bir izləyir. Bəlkə də siz ona görə tam ona şey elə yaza-yaza edirsiniz, tam o üstə aydın olmuyordur. Okey, diqqətli qulaq asın, fikrinizi odaqlanın, tam başa düşün, sonra artıq özünüz onu yazın. Yaxşı, belə effektiv olur. Gördüm, effektiv olmadı yazmağınızı. Yəni, yenə deyir, hərdə bir cürdür. Bəlkə də kimdəsə başqa cür ola bilər, o başqa deyir. Onu özünüz yaxşı Məlimə, üzr istəyirəm, Məlimə. Axı, biz gələcək orada, Məlimə biz deyir də, mən belə düşünürəm ki, will not olacaq. Çünki future prediction-da will not olacaq. Amma orada couldn't verə bilmərik. Qayda belə yazılmışdı, izah eləriz. May not olar, may not olar, amma couldn't olmaz. Orada verilmişdi, deyil mi? Bəli. Mən də future-yə görə elə will not götürdüm. Məlimə dedik düz deyil. Ona görə fikrim qarışdı. Yenə deyirəm. Məlimə desən ki,
it will not snow this month. Bu ay yağış yağmayacaq. Sən hardan bilirsən ki, mən qar yağmayacaq. Məsələn deyirəm. Bu da deyir ki, görünür də. Yəni, mən məncə, yəni bu demək, hava qəşək görünür. Məncə deyir, yağmayacaq. Bir növ bunu məncə kimi götürür də özünüzdə. Yəni, mənim fikrimcədir mənim. Mən orada mühətərzdə də, üzr istəyirəm, mühətərzdə deyirəm, bu negatif future prediction. Negatif inkar. İndi biz müəllimə, bizə sual belə verməyəcək, negativ elə, possible elə, onu deyir, özün seç. Bax, belə bir cümlə, iki cümlə olanda bilin ki, bax, iki cümlədə nəsə var. Əgər mən deyirsəm ki, hava proqnozunda deyir ki, tutaq ki, indi yenə də ona mümkün bilmirəm də, yəni mən biri var ki, dəqiq bir şey bilirsən, biri var ki, öz fikrini danışırsan. Bu posu mümkünlük, aydın bu öz fikrin olan bir şeydir, yəni kimsə fikirdir, yəni mümkün. Mən məsələn ki, bəli, düz deyirsiz. İndi məsələn işlətsək biz may not deyə bilərik. May not, may, might, bir də couldn't deyə bilmərik. Düzdür? Aha, amma təsdiqdə üçün də deyə bilərik. Bəli. Sualda da bunlarla sual verə bilmərik. Yaxşı? Biz bunların suallarını do you think və ya how do you think deyə bilərik. Yaxşı? Yəni bunun sualı özündən olmaz, qəti olmaz. Görün elə bir tapşırıq var. Okay. Gəlin baxağın 3-cü sualı izah eləsin. Kim? İlhamə müəllimə. İlham müəllimə buradadır. İlham müəllimə görmürəm bax. Yoxdur deyəsən. Yoxdursa o zaman keçək və yaxud elə bir müəllimə çıxdı deyəsən. O zaman Aynur müəllimə də yoxdur. Şəbnəm müəllimə buradasınız. Kimin? Şəbnəm müəllimə buradadır ama səsi açmadı. Çox maraqlıdır. Ki, yaxşı, şəhərin müəllimə səsi açmaq istəyəm, o bizim yəni, okey, yaxşı, onda qayıdırıq, yəni, kim, sən kimi... Bəli, müəllimə buradayım, amma ekranda görüşmürüm məndə. Aa, niyə o, vəbşə görmürsünüz? Bayaqdan görmürsünüz? Görmürəm. Hamı delədi? Bəli, bəli. Xeyr, müəllimə, görsən, internet zəif olanda gedir. Onda müəllimə, sizdə internet... Müəllimə, çıxın təzən belə gedir. Hə, çıxın təzən, onda görünəcək. Olar, müəllimə, elə gedin, görək. Bir də gedir arada, amma sonra gəlir. Hə, səzən qoşulun o zaman, ona kimi başqa... Hə, okey, təzən bilə qoşulun mənim. Ona kimi qoy, yaxşı, başqa mənimə geçək. Qoyun mənim. Güləş müəllimə, siz deyin Həlmət Amaza. Bu da düşünün müəllimədə, yoxsa çıxıbdır. Güləş müəllimə də yoxdur. Bəli, müəllimə buradayım. Hə, buyurun müəllimə, buyurun. Buradayım. Bəli, deyin Zəhmət Amaza. Deməli, you might make cold real. Aha. İkini oxuyurdun, nə məlumə? Üçü. It snows this month. Üçü. Hə, it snows this month. Tamam. It snows this month. Bu ay deyir, qayır yağacaq. Deməli, might. Məlumə, üçü oxuyun. Bəli, bəli. Yox, məlumə, üçü oxuyun. Hə, məlumə. Ha, bunu oxuyun, üçü, üçü. Watch the football game on Sunday. Hə, watch the football Sunday. Football game on Sunday. I am busy negative, possible. Deməli, mən deyir, Sunday. Pazar günü, keçən pazar. Watch it də. My cold will. I watch the football game on Sunday. Mən pazar günü, I am busy. Mən deyir, pazar günü futbol oynayacağım. Futbola baxacağım. Yəqin baxmayacağım onlar da. İnkarlılıq verir. Siz qaydaya qulaq asırdınız bəyəxtəmə. Mən arada... Might də, might negativdə may not olacaq. Might not. May not. Qoy müəllimə izah edim, çox xərçəyə. Yox, bildim, inkar olacaq dedim də, inkar olacaq. Nə yazırıq müəllimə, deyim mən yazırıq. Üçünə birini qoyacaq. Cavabınız nədir, siz deyim mən yazırıq. Güləş müəllimə, 5 yaxdan çox xərçəyəm, özü deyəcək. Negativlər necə olurdu bunların? Negativ will olmaz, çünki keçən bazar, 10 sandı, bazar gününə söhbət gedir də. Yox, o başqa şeydir, onu demir. Biz burada baxın, qoy mən sizə qaydana deyim, sizə görünün tam... Notla, da məlum onda, may notunu. Aa, okey, yaxşı, may not, başqa? İkisi də ola bilər. May not, may not. Might not. Qoda, başqa söz yox da, possibility var. Dedikdə, may not, might not. Deyir ki, I may not interested football game olsa, ola bilsin ki, deyir, ola bilsin ki, məncə, deyir, yəni, məncə deyək. Məncə desəz daha yaxşı. Bax, məncə, bunu siz məncə deyin də, yəni mümkün. Məncə, deyir, mən futbol oyununda izləyə bilməyəcəm bazar günü. Mən olduqca məşğulam. Görürsünüz, mən məşğulam, yəni ola bilsin ki, izləyə də bilərəm. Yəni, amma deyirəm... Could not. May not, may not. Negativ possibility də, mən deyirəm. Could not deyə bilmərəm. Onda...
Bəli, bura negatif possibilitet. Will not qoya bilmərik. Axı sən dəqiq bilmirsən, adı mən məşğulam deyir ki, neqa pasiv, neqatif mümkünlüyü bunlardır. May not, may notdur da. Bilirəm, müəllimə. Yəni, will not qoya bilmərik ki, ora, mən məşğulam da, bazar günü futbolu izləyə bilməyəcəm. Mən o will not bir növ söz vermək kimi olur. Mən söz verirəm. Məsələn, I will not watch the football. Mən futbola baxmayacağam. Mən qətiyyəm. Niyə məşğulam, bəlkə məşğul olmadım. Belə bir şey var da. Yəni olduqca məşğulam. İndi onda may not ilə may not olacaq da. Yes. Baxın, o deyir ki, demir, mən məşğul olacağam. Deyir ki, mən çox məşğulam. Bəlkə bəli, dəqiq məşğuldur da, oyun olmayan. İndi məşğuldur. Demir, gələcəkdə məşğul olacağam. Ona görə də ay ola bilsin ki, qoşun bəlkə də yorulacaq. May not olar, may not. Yes, yes. Sağ olun. Sonra gəldi İlham müəllimə. İlham müəllimə yoxsa Ayan müəllimə, ikinizdən birinin səsiniz gəlsin, gəlmirsə kimə qayıdırıq? Nigar müəllimə. Bəli müəllimə, buradayam. Burada da deyir, don't worry. I busy a present for her promise. Burada da söz verməkdirsə, don't worry, narahat olma. I will buy a present for her. Yes. Bak, indi burada narahat olma. Deyir, mən bunu bir şey deyirəm sizə. Deyir, narahat olma, mən deyir, hədiyə alacağım onun üçün. Burada bir məsələ. Söz verir. Mən desəm ki, I may buy a present for her. Narahat olma. Bəlkə aldım, hədiyə aldım. Burada artıq mümkünlüdür. Məncə alacağım, mənası gəlir. Hazır, burada will, onda söz verir də, uca alacaq. Aha, bir də bir şey var. Don't worry olmasa, may də ola bilərdi. I may buy, might buy, I could buy də deyə bilərdi. Yəni, okay? Yəni, bax, bu iki cümlə artıq aydınlaşdırıq. Biz burada nə görürük? Narahat olma demək ki, mən söz verirəm. Yəni, yəni mən sən əmin edirəm ki, narahat olma, mən alacağam. Okay, bax, belə də götürə bilərik. Sonra nə gəlir, sağ olun. Sonra gəldi. Bizi promisin negatif formasını. İlham müəllimə, Aynur müəllimə, Şəhmin müəllimə yoxdur. Onun səsləri gəlmədi. Yazmışam ama bilmem başka kim varsa deyə. Sonra kim gəlir? Həbə müəllimə, siz deyin zəhmət olmasa. Beşinci sual. Müəllimə, burada da promisin yəni negatif forması ola bilər də. Yəni will-in notu. Will not qoya bilərik. Aha, promis. Heç oxumamış deyirəm. Aha. Nə deyir burada? I will not stop acting until I get an award. Ya da bunu belə deyək. I will not stop olması nədir? Won't. Okay. Bəli, won't. Aha. Won't. Yəni will not deməkdir. Yəni ki, maraqlı deyim, məndəmə. I will not stop acting until I get an award. Deyir, mən dayanmayacağam. Mən hədiyə alana qədər dayanmayacağam. Mən desəm, bəli, dayanmayacağam. Stop. I could not, I may, I might not stop. Yəni mən hədiyə alana qədər çox güman ki, dayanmayacağım mənası gəlir də. Yəni ola bilsin ki, dayanmadı. Bu cür məntiqsiz gəlir. Düzdürmü? Tərcümə edəndə. Baxın, may, might, make oldu. Məncə, ola bilsin ki kimi tərcümə edir. İnkarında dedik, inkar olacaq. Koddan başqa may. Sualın belə verə bilmərik. Deyə bilər, could you go, nə bilim, nə bilə bir şey olmaz, okey? Deyirsən ki, how do you think? Bu da bunun sualıdır. Müəllimə, bunlar maraqlı suallardır, amma bunlar tutalım bizdə sertifikasiyaya sual düşdü. Bunu nə cür verir? Biz bu dərslərə keçməmişik. Biz bu dərsləri modallarda keçəcəyik. Narahat olmayın. Biz bunu keçməmişik. Bir növ yaxşı qabaqcadan bunu hazırlayıq. Biz bunu tək bu deyək ki, bunun o qədər dərinliklər var. Bu hələ bir nümunədir. Yəni qaydasını dərinliklərini keçəcəyik, hə müəllimə. Modalların qaydasını. Modallarda inşallah keçəcəyik bunları, narahat olmayın. Hələ biz ona görə mən istəyirəm ki, bir mövzuları keçək. Bizim o qədər mövzularımız var ki, elə bilirsiniz ki, sürətli gedirik. Yox, əksinə biz çatmalıyıq. Biz indi mən yenə deyim, indən sonra mən nəsə qrup açmaq fikrim yoxdur ki, çünki açsam intensiv olacaq, o da ki, imtihana yaxın, dəqiq imtihanı biləndə. Orada da artıq sürətli olacaq. Heç kəs deməyəcək, mən gözləyim, mən oxuyum. Elə bir şey olmayacaq. Okey, biz artıq getirmiş bitirib qutara bilməliyik. Görə nə qalır burada? 8-ə keçə bilsək yaxşı olardı. Deməli belə görək nə var burada. Yenə qaydaları buraxmayaq. Bax burada nümunələrə bax. Baxın nümunələrə, özünüz də baxın. Bax bunların düzü vaxt yoxdur. Dərsiyə müəllimlər yaxşı olar ki, özü baxır. Bax belə indi deməyənlərə problemdir də. Bunu bizə deyən var. Əsas qaydalara baxaq bunlar. Ha, bu vaxtda Skyfire by Science Fiction Movies deyibsə bunlar var. Onlar təkrardır. Horror, qorxu, filmlər falan. Elə şeylərə baxın. Bir də sözlərin arxasında bunun lüğəti var da, özün onu da öyrənin. Yəni 8 sinif sözləri 7-dir də. Bu 7-ci sinifdə lap belə mütləq sözlərini əzbərləyin. Bir nə var başqa qaydalardan? Bu da testlər falan var heç. Bizim ona vaxtımız çatmayacaq o testlər oturub işləməyə. Baxaq görə nə var. Nə ki mətnlərdir.
falan şəkildə olur. Mən orada söz önləri var. Bax onlar da yaxşıdır işləyək. Hansı? Onu eləyər. Onlar əzbərləyəcək, onlara narahat olmayın. Onu burada işləməyimiz vaxtımız gedəcək. Yəni mən yenə deyirəm planlı şəkildə gedirik. Yəni mən səhv başa düşmürəm. Mən olsa onlar da onu deyə. Çünki siz elə onu eləsək hər şey eləsə biz artıq bu 7 sinifdən bir çay içə çıxarırıq. Bunu olsa da sizin yerdə müəllimə 7 saat. Bunlar asan səbəb. Müəllimə gələn həftə qaydamız nə olacaq müəllimə? Mən onu deyəcəm sizə. Əslində bir iki qayda ya əcəbli olmalıdır ya da ki kvant varsa onu mən sizə deyəcəm. Yenə baxım deyəcəm sizə çox. Mən onu yazıb atacağam qaydanı qabaq sizə satacağam. Çalışıb hazırlayıram sadəcə. Hazır məndə var. Bu üzərində nə qədər? Mən yenə deyirəm. Bir şeyi görəndə də baxıram. Biraz da səhvli olmasın. Yenə öz qaydamızdan baxmıram. Mən özüm kitab orijinal kitablardan yazıram. Sərəm sən şey kuantivers olacaq. Kuantivers-i çox qəmli onu keçərik. Bir də itlə bağlı problem olmadı. Hə, şey adjektiv gəldi. Ondan sonra inşallah bizim numerallar falan var, adjektiv adverbimiz var. Belə deyəcəm sizə. Yaxşı. Adjektivlər bax bu adjektiv qayda var. Narahat mən planım var. Mənim planım hazırdır. Ona görə səhər həftəri planı göndərəcəm. Baxaq bura. Ending ED ilə olan bir də səslər bağlı xahiş edirəm deyə sonra keçək. Bunu əslində bilirdik də, başda da vardı. ED ilə olan, ING ilə olan. Describe məsəl üçün, these books are boring, he is bored. Görürsünüz, insana aid olan ED olur və cansızlara aid olan ING mənasını verir. Məsələn, the characteristics of a person, a singular situation. Məsəl üçün, ING ilə olur. Baxın, we are describing the characteristics of these books. Bəzən olur ki, burada artıq the books are boring, kitablar cansıqıcıdır deyə bilirik. Describe, ink describe edir bir növ. Yəni nəyi describe edir? Hansı ki, sifət bitən boring. Deyir, şəxsi xarakteristikasını, məsələn, deyir, a boring person deyə bilərəm, düzdür, cansıxıcı insan, düzdür. Əşyanın ya da ki, situasiyanın vəziyyəti, məsələn, xarakteristik edəndə demək olar. Düzdür, biz deyirik, ed insanlara aiddir, ink cansızlara aiddir. Amma bəzən yenə deyirəm, a boring person, cansızcı adam deyə bilərəm, məsələn, insana da aid edə bilərəm. Yəni bir növ sifətin qarşısında olur. Sonra sifətlər bax edən describe edir nə? A feeling or animation, emosiya və feelingləri ifadə edir. It is how we feel about something. Məsələn, it is he's bored, o canı sıxıldı. This is his feeling right now. Onun indiki hissidir bu. Məsələn, I am tired now, my work is tired. Mən indi yorğunam, mənim işim yorucudur. His presentation was interesting. Onun prezentasiyası maraqlı idi. We were interested in his presentation. Biz onun prezentasiyasına maraqlanırdıq. Okay, bu aslında belə asandır. Və indi gəldik to-na nəfə baxaq. To adjective in infinitive nədir? Baxın, burada bir şey var ki, negativ meaning var. Mən sizə bunu başda səhvimsə vermişdim. Biz onu keçən dəfə dedik. Amma burada biraz ətraflı verir. Negativ mənası var to-da. Nəyisə o, indi deyirəm. Amma inaqda biraz possibility var. Yəni, belə deyək də, pozitivlik var. Məsələn, o deməkdir ki, to, ehtiyacından artıq olan nəsədir demək. Məsələn, I am too old to become a student now. Mən tələbə olmaq üçün çox, olduqca yaşlıyam. O deməkdir ki, yəni demək istəyir ki, mən tələbə ola bilmərəm mənasında. I cannot be a student now. Belə mənə verir bir növ. Gözə inkarlıq mənası var bir növ. Nəyisə olmayacaq. Yəni, o qədər çoxdur ki, mən onu edə bilmirəm mənası. Negativlik var burada. The coffee is too hot to drink. Deyir, kofe içmək üçün olduqca istəyir. Yəni, mən onu içə bilmirəm. Yəni, I cannot drink the coffee because it is too hot. Gördünüz, belə bir mənə gəlir. Və ya, he is too short to play basketball. O, oynamaq üçün, bunlar bizim suallarına düşəcəkdir. Düşə bilər. It might be. Ola bilsin. Gözü, might deyirəm, possibility deyirəm. Maybe, could be deyirəm. Gördünüz, possibility deyirəm. He is too short. Olduqca qısadır ki, basketbolda. Yəni, o deməkdir ki, he can't play basketball because he is too short. Olduqca çox qısadır. Deyə, o basketbol oynaya bilməz mənasındadır. Bu şəkildə bu olur. Yəni, to ilə olur. Görürsünüz, məsələn, adjective infinitive məsələr olur. Adjective enough-da necə olacaq? Infinitive gəlir. Enough kifayət qədərdir, bilirik bizim ifadəsini dedik. Özündən sonra isim gəlir, özündən əvvəl sifətlər bu qaydalar demişdi. Onları təkrar deməyə vaxt etməsin. Baxın, enough to learn. Burada da artıq yenəcə too hot to drink, enough to learn. Burada birbaşa to ilə fail gəlir. Məsələn, deyirəm ki, bir də ehtiyacından artıq olmaq deməkdir. I don't think I am young enough to learn new skills. Mən deyir ki, məncə mən olduq yeni bacarıqlar öyrənmək üçün
kifayet kadar gəncəm. Yani o demektir ki, öğrenə bilərəm. Yani yaxşı mənada deyir. Yani sorry, I don't think burada da düzü. Yani o demektir ki, ay məncə deyir, yani kifayet kadar gənc deyiləm. Yani yeni bacaklar öğrenmək için. The coffee is warm enough to drink. Olduysa yani kifayet kadar ilıqdır da. Yani ki, ben onu içə bilərəm. Yani ben aslında kofeyi içə bilərəm. Because it's too warm enough. Kifayet kadar ilıqdır da. Yani nə, çok üstü deyil. Axı demir olduqda. Yani kifayet edir yani içmək üçün. She is strong enough to lift that heavy bag. O budur yani. O demək, he can, she can lift that heavy bag. O demək, can, bacara bilir yani. O kadar güclüdür ki, yani kifayet kadar güclü, yani yetir yani. Onun gücü onu kaldırmağa yetir. Ama deseydi ki, she is too, mesela, she is too, zayıf, ne, weak. She is too weak to lift that heavy bag. Yani oldukça zayıfdır, yani bu kaldırmak için. Belə de deyirler. İndi gəlin baxaq, görək çalışma var mı? Ha, burada da baxaq, sonra geçiyorum. Ha, burada qaydalar var, yaxşı, hələ qaydalar bitmək. Subject, müftada. To be, adjective, intip, ne demektir? Non superior, it is important, oldu, important, to do, to be. Məsəl üçün, burada müftədə gəlir, to be gəlir, daha sonra to be, yəni formaları, am is are, was, were, will be, ola bilər. Adjective sifət gəlir, bir de məsdər gəlir. Məsələn, baxı burada, məsəl üçün, burada deyir ki, it's important to do homework every day. Tapşırığı hər gün etmək, nədir? Vacibdir. To be'dən sonra məsələ sifət gəldi, to gəlir sonra. We are happy, biz xoşbəxtik, sifətdən sonra məsdər götürürük. Bax, bu da maraqlı qaydadır ki, sifətdən sonra biz məsdər götürürük. We are happy to see. Və ya sifətdən sonra, bu da da sifətdən sonra məsdər gəlir. Necə ki, enough'dan, to'dan sonra məsdər gəlir, burada da yenə məsdər gələcəkdir. Glad to meet, we will be sad to say, we are happy to see our teachers again. Biz deyir, yəni müəllimimizi yenidən görməyə şadıq. Nigar was glad to meet your friends. Yeni dostlarını görməyə Nigar şad oldu. The students will be sad to say goodbye. Şagirdlər deyir, yəni sağ ol demək üçün, yəni qəmgin olacaqlar. Yəni sifətdən sonra bir deyək də, sifətdən sonra biz to ilə olan məsdər götürürük. Bu bizim qaydamızdır. Və yüz suya baxaq. Yüz suda çox belə işlənən şeylərdən ki, adət etmək nəyəsə, keçmişdə adət olunan bir hadisələr bildirir. Repeated past actions, habits and situations. Keçmişdə hərəkətlər, habits, vərdişlər, situasiyalardan məsəl üçün describe etmək üçün olur. Yüz suya olan ifadələrə baxaq. Təsdiqdə. Ümumiyyətlə, used to, used to-dur. Yəni, keçim, belə deyil. Təsdiqli used to-dan olacaqdır. Məsələn, I used to listen to the radio. Mən radio qulaq asardım. Amma indi qulaq asmıram, o məna verir. Yəni, keçmişdə çoxlu qulaq da oradan deyil. Mən, məsəl üçün, əvvəllər radio qulaq asardım. I used to listen to the radio, but now I couldn't do it. I can't do it. Çünki mən bunu əvvəllər edərdim, amma indi elə bilmirəm, etmirəm. Və ya inkarda, I didn't used to listen to the radio. Mən qulaq asmazdım, yəni demək ki, mən radio qulaq asmazdım. Yəni elə bir vərdişim yox idi mənasında gəlir. Bir də vərdişdir də, habitdir, action, past, repeat, təkrar olan hadisədə, situasiyalarda belə olur. Və yes, o da, bilər ki, did you used to, yenə adi bir feildir. Sadəcə did-dən sual veririk, yalnız keçmiş zaman olur bunun, gələcəyə falan yoxdur. Short'da da yes, I did, yenə də no, I didn't kimi olacaqdır. Bütün belə qaydalardakı kimi. Sonra deyir, information question was used to. Məlumat, yəni sualları olanda, necə ki, bunlar xüsusi suallardır. When did you use to keep the old toys? Məsəl üçün deyir ki, kim deyir yəni, when did you? Sən deyir. Köhnə oyuncaqları saxlamağı nə zaman edirdin və ya niyə edirdin, köhnə oyuncaqları niyə saxlayardın, harada saxlayardın köhnə oyuncaqlarını, nə qədər müddət saxlayardın köhnə oyuncaqlarını, oyuncaqları halı bu şəkildə deyə bilərik. Amma who used to keep the old toys, köhnə oyuncaqları kim saxlayardı, belə bir şeydir. Ümumiyyət, burada sonra xəbər gedirik də bu suala vəzləyirik. Və gəldi. Görə burada tapışlıq var mı? O ki, hələ bu. Bu deyəsən, bu kitabın sonudur, ümumi şəkildədir. Lap yaxşı. Edə bilmə, mənə bitirməmişim. Məncə kitabın sonudur, amma bir təkrar kimi. Çox yaxşı, təkrar edək bunu. Demək, baxın, past continuous keçmişdə vəzi bildirir ki, məncə keçmişdə davam edən hadisələri bildirir.
Okay, was verdant gelecekti. Feel ID cevabınızı anlamadık. Geçeli bir burada ciddi bir şey yoktu. When and while demiştik. Geçen defa da when and while dedi ki. Bakın ona bağlı bir kayda vardı ki. While I was knitting the arms, Nariman was filling the legs with cotton. While da eyni burada deyir ki, hər iki hadisə eyni zamanda baş verir. While olan da. Paralel hərəkətlərdir. Tutaq ki, mən deyir, mən while I was knitting the arms, mən qollarını höyrədir, yəqin qollar, məsəl üçün, qoldan danışırlar da, deyir ki, mən qollarını höyrəndə, Nərimanda qıçlarını pambıqla doldurdu. Eyni vaxtda olan hadisələr, paralel hadisələrdir. Interrupted actions, kəsilmiş hadisələrdir. Bax, bunu demişdik ki, cənəbdə qaydada izahlədik ki, we all were working when that entered the room with a box. Interrupt-da da görsünüz, when-lə işlənir. Və biz işləyən vaxtı gəlir və kəsilir də, həmin hadisə həmin anda kəsilir, o gəldiyi vaxtda kəsilən bir hadisədir. Yəni biz işləyirdik, yəni ola bilsin, davam edirik işimizə, sadəcə həmin anda da o adam gəlir, bir anlıq olan bir hadisədir bir növbəndən sonra gələnlər. İnteraktiv kəsilmiş hadisələr demək. Bax, biz burada da vergül var, buna fikir verin. Və belə olanda, while now when we were working, bax, burada gələn, while da davam zaman olur belə deyir. Amma beynə sonra sadə zaman dedi bu. That entered the room with a box. Bu şəkildə demək olar. Burada deyir ki, baxın. We can write when and while clause at the beginning or in the middle of the sentence. Biz when and while cümlənin başında da işlədə bilirik, ortasında. Bax, burada da verib. Görürsünüz, while da işlədə bilərik. Sonra deyir ki, if we write them at the beginning, we put commas. Bütün qaydalar bilərdir. Bağlayıcı iki cümlə olanda, vergül ortada qoyur. Əgər başda gəlirsə, bax, burada bilər, if right, görsə, elə özü bir bağlayacaq bir cümlədir, if-dən başlayıbdır. Sonra vergül qoyulur, before the main clause, əsas şeydir. Belə bir belə də bağlayacaq olan, bağlayacaq olmayan main clause-dur. O, bizə dependent, asılı cümlədir. Bax, bu dependent clause asılı cümlə deməkdir. Main clause-da baş cümlə, budaq cümlə deyək də bir növ. Məsələn, while I was watching TV dedik, and vergül qoyulubdur, and he was sleeping while, burada artıq vergül qoyulmur, so. We use only when to present a short action. Baxın, bəyək də keçən də dedim ki, when olanda qısa hadisələrdə istifadə edirik when-i. Qısa hadisələrdə when deyirik, interrupt olanda when işlədirik. Amma when-i uzun cümlələrdə when işlətmir, belə deyək. Uzun cümlələrdə, hərəkətlərdə biz when-lə while işlədə bilərik. Amma qısa hərəkətlər biz while-ı işlətmirik. Məsələn, while that entered, yəni belə bir şey yoxdur. Yəni, qısa hərəkət. Bir anda girdi, qutardı. Yəni, otağa girdi, qutardı. Başqa şeylə danışır. Qısa hərəkət. Amma desəm ki, we were working, biz işləyirdik uzun bir, ola bilsin, saatlar çəkib, hər hansı bir proses davam edən bir prosesdir. Bu şəkildə demək olar. Bunu keçən də demişdi, vurgulamışdı ki, baxın, deməli, bayaq uzun hərəkətlərdə, qısa hərəkətlərdə yalnız beyni işlədir. Amma qalanlarda beyni bayaq hər yerdə işlədə bilər. Bir cədənə qısa hərəkətlər bayaq işlətmir. Elə deyil. Sonra baxaq ki, bunlar hamısı təkrardır. Çox yaxşıdır, təkrarlardır. Alternative question oradan düzələnlərdir. Çətin bir şey deyil burada. Positive question taqlardır. Baxın, burada da bir təsdiq, bir tərəf təsdiq, bir tərəf inkar olur. Bu şəkildə olanlar. Burada bir məsələdir. Məsələ dedim, o törəmə ilə olanlardır. Onların əvəzi zey olur. Bax, burada veribdir. Görsünüz, nobody ilə veribdir. Əvəzi zey ilə verir. Bunlara fikir verir. Özü təkdir, amma əvəzilikləri cəmdir. Amma nothing tək olduğuna görə it olacaqdır. Səsində falan nəsə problem yoxdur ki, eşidə bilirsiniz məni? Bəli, eşidilir məni. Yaxşı. Məncə biz bugün 8-ə geçəməyəcək. Bunu bitirək inşallah hələ. Okey, baxaq görək nədir. Siz qeydlərinizi eləyin, vaxt çatarsa inşallah görək nəyi öyrəndik bugün. Görək nəyi hələ bilməm, səhifə nə qədər çəkəcək. Zero condition dedik. Baxın, deyir ki, əgər if you leave ice in the sun, gündə qoysan buzu əriyəcək, əriyir. Bu olan bir zero condition-dur. Mən bu gerçəkdir. Zero condition-da gerçək olur, reallıq olur. Məsəl üçün, we use zero condition, burada bax, vergül var. Bağlayıcıda bütün hallarda, bağlayıcıda olanda, vergül başda başlayanda, vergül özündən sonra gəlir. Sonra, amma bu formada olanda vergül qoyulmur. Budaq cümlə ortada gələrsə, vergülə ehtiyac yoxdur. Amma budaq cümlə başda gələndə, özündən sonra baş cümlənin qabağında vergül qoyulur. Zero conditional-da reallıqdır. Elə cümləni yada saxın. If you leave ice in the sun, itməz. Bu, gerçəkdir. Amma first conditional-da mümkünlükdür. Possible-dır. Hansı ki, gələcədə ola biləndir. Biz və yaxud possible can could-u da keçir, onu qarışdırmıyıq. If he runs fast, əgər o sürəti qaçsa, şərt cümləsidir, birinci şərtim odur ki. Bu ilə bir, bax,
Zero'da şart yoxdur. Fikir verir, conditional şart deməkdir də. Zero'da heç bir şart yoxdur. Deyir ki, əgər sən qoysan, yəni əriyir, əriyir. Buzu deyir, məsələn, günəşə qoysan, əriyir. Bu, heç bir şart yoxdur, demir, əgər sən bunu eləsən. Da doğrusu, yəni belə deyir, heç bir şart yoxdur da. Burada, if you leave ice in the sun, it means əriyəcək. Yəni, burada heç bir şartım yoxdur səndə. Real. Amma şart qoşuram ki, birinci şartdır. Əgər deyir ki, if he runs fast, o sürəti qaçsa, qaçırsa əgər, he will get to work on time vaxtında işə çatacaq. Bu da artıq yenə possible mümkün ola bilər ki, çata. Əgər qaçsa mümkündür. Yəni qaçsa çata bilər mənasında gedir. First conditionda belədir. Onda qaydası belədir. Yəni zero conditionda hər kəsə present simple olacaqdır. First conditionda birinci tərəf simple, ikinci tərəf gələcək sadə zaman olacaqdır. Bu çox sadədir. Elə bu misalı yada saxlayın. If he runs fast, bu şərti yada salaq. Əgər o, bu kişidir də, tutaq yadımıza qalsın deyə. Pulların dalından, pullar da tökülürdü, pulun dalından qaçırdığım kimi. Deyir ki, əgər if he runs fast, sürəti qaçsa, he will get to work on time, vaxtında işə çatacaq. Qaçmasa, vəsə, pullar batdı. Yəni, belə yadda saxlayaq bunu, məncə çətin deyil. Bu bayaq, bu da çox geçəkdir, qısa forma da deyil, yenə təkrar kim olsun bizə. Deyir ki, baxın, schedule bayaq dedi ki, planda, aktivitədir ki, hansı ki, timetable-dır, bu ola bilər. To be, məsəl ki, burada use present continuous when you plans are ready. Planımız hazır olanda götürürük present continuous-u bayaq dedik. Burada da she planned it beforehand, bayaq ki cümlələrdir. Əgər hadisələr, hərəkətlər according to a schedule olacaqsa, timetable olacaqsa, olacaq present simple, bayaq dedik. Timetable olunursa, bayaq dedik, qapı bağlanır 5 dəqiqə. Demək, bu schedule-u bu planda da, yəni planla tutaq ki, saat 2-də qapı bağlanmalıdır. Bizim planımız deyil, cədvəldəndir bu, məsələn. Bunda olacaq indiki sadə zaman, the plane, elə bu misalda plane leaves at 2:30, bu timetable schedule və during məbə sualı olacaq, to be going to olacaqdır nə, to be going to future intentions-dır. Deyir ki, we have intentions, but the plan isn't fully, the plan isn't fully ready olacaqdır. Niyyətimiz var, amma tam olaraq plan hazır deyil. Bu zaman olacaq to be going to, üzrə olmaq bir növ. Sonra use a future simple, sudden deyicik, qəfildən olan qərardır. Mən durduq yerə deyirəm ki, mən, məsələn, burada deyir, Kərimdən soracaq, mənə qoşulsun və ya mən tutaq ki, bir harasa gedəcəm. Birdən-birə fikir verirəm ki, yəni bunu indi deyirəm, heç bir planım yoxdur, heç bir şey yoxdur, heç bir dəqiq bir şey, ancaq mənim bu fikrimdir. Yəni bu mənim anidən duram, qərar verirəm. Yəni ola bilsin, hər hansı bir plansız bir cümlə ola bilər. Bir də deyək, planlı olanda olacaq to be going to, indiki davamici zaman, plan varsa, dəqiq plan varsa davamici zaman, I am visiting an exhibition, filan-filan vaxtdır deyirəm. Schedule olanda təyyarə saat 2:30-da çəkir, yola düşür, leave olacaqdır, leaves olacaqdır, present simple olacaqdır. Schedule-dur, timetable bir də deyirəm. Gələcək intentions olanda to be going to-dur, niyyətim var, amma tam hazır deyil planım. Yəni, niyyətdir, bunu edəcək, amma tam bilmirik necə edəcək, bilmirik, vaxtı dəqiq bilmirik, məsələn, saatı dəqiq, harada edəcəyimizi bilmirik. Amma planımı planlaşdırmışıq bunu. Qəfil qərarı da artıq, yəni, bəlkə burada heç bir, deyirəm, sadəcə bir fikir. Okey, təkrar atıq bunu da. Başqa nə var? Possibility bayaq dediyimi çox qəşək. Made my cold mümkünlük bildirir, indiki və gələcək possibility, yəni indiki cümlədə cold görsək, bilin ki, onu, yəni indikidən danışır, made my 3 dəqiqədir. Və cold inkarı yoxdur, amma may not, may not deyə bilərik. Sualı do you think and how do you think and olacaqdır. Will promise-lərdə, hətta bəzi feillər vardır ki, orada ki, məsəl üçün, agree, think, understand, see, know, zəddə işlədə bilər. Buna da zəddən deyə bilərik. Və nə var? To liberate, to have something be free, nəyisə azad etmək, azad freedir, liberate, azad etməkdir. Həncə qutarırıq inşallah, görək nə var burada. Məncə bu bitdi artıq. Və görək nə var? Communication activities-lərdir bunlar. Bunlar artıq planlardır. Description, tutardıq. Və bunun sözlərini öyrənin. Məncə bugün bəs 8-ə keçə bilmək. 8 inşallah gələn dəfə eləyək. Qabaqcadan siz baxın, xahiş eləm. Və sonra bizə deyin, qrupa yazın. Nə lazımsa yazın. Bəlkə məsələn, sözlərə baxın. Definition-la bunlara baxın. Definition-la. Məsələn, intention nə mənə var? Apply in your mind to do something. Bu bir növ bizə biz nəyə kömək edəcəkdir? Bu, bizim parafraz etmək mətinlərdə definition-ları bilməyimiz çox kömək olacaq ki, mətinlər biz parafraz edib, yəni parafraz olan bir cümlələr var, onları işlətməliyik.
Ona göre dikkatli olun burada ülkenin definisyonlara bakın hansının definisyonu. Oxusanız başa düşün, ərəqləndirə bilərsiniz de mesela. Yani çətin bir şey yok. Okey. Bakın burada referensiyayı bir tane size göstereyim. Burada qayda esprilerin inşallah ki çok problem değil. Bak görsünüz hansı kitablardan istifadə ediblər. Bunlar adı çəkilib ama kurikulumda heç kurikuluma uyğun işləyə ediblər. Bunları kitabların arxasına baxmayın. Görün nədən istifadə edirlər. Mən olsa bunları istifadə edirəm sizə atıram. Sadece siz özünüz də baxa bilərsiniz. Mesela akademik writing'ler, mövfünü yazıbdır, çünkü 7-ci sinifde bu mövfün asan səviyyəsini sağlıbdır. Müəllimlər də içəri mövfüdən düşübdür. Hətta mövfün ən sadəsindən mürəkkəbinə qədər düşübdür. Logmandı, akademik writing, burada yazı, orada yazı primerleri var ya, onlardır. Sonra başka internet akademik writing qayıt görsünüz, akademik yazıdır. Bunlara ait bir akademik yazılardır ki, hansı uşaqlar düzgün yazı yazmağı öyrədir. Orada yadınıza gəlir bir... Başlanan süvari, main body, first day cümlənin başlanmağı, bodysi olunur, sonra conclusion, introduction, body conclusion. Bunları yazmaq olayım. Okey. Yaxşı, sualınız var mı? Yoxsa bugünlük sağollaşar inşallah. Mən inansız, mən özür istəyirəm, bir tane sözümü. Ders əslində saat yarımdır da. Çünki 2 saat mən inanmıram, hansı mənim 2 saat edir. Çünki çox yoruldur, dəyişir. Amma mən inansız, imtihanı az qaldı. Çoxuna rahatam ki, yəni ki, doğrudan yəni çata bilədi. Bəzən çox adam rahatdır, amma mən o şəkildə o rahatlığı görə bilmirəm özümdə. Ona görə də bu bizim dərsimiz bu qədər çəkir. Yəni, əsas odur ki, məqsəd odur ki, daha yaxşı burada nəticəmiz olsun sonunda inşallah. Buyurun, sualınız verin. Nəyədir sualınız varsa, sözünüz varsa buyurun. Yox, mən sual yox. Deyirdim ki, görsünüz, yeni kitablar çıxdıqca, bax 7 məsələn təzə gəlir də, təzə çıxıb 8-10 kimi. O xarici yazarlardan salırlar onların kitablarından. Yəni siz deyirsiniz, mən o PDF-i elə hazırlamışam da bir neçə kitabdan xarici. İndi onun kimi get-gedə məktəb dərsliklərinə də salırlar. Deməli onun üçün bizə belə əslində bildiyimiz şeylərdir. Belə qəribə gəlir amma bizə. Deməli xarici yazarlardan bəli işlətmir. Ona görə belə çətin gəlir. Həm də ki, bir hissədə də başqa, uca bilinir ki, məsələ budur ki, hamı abdurin səviyyəsində hazırlaşmaq nə var ki, abdurin səviyyəsində. Məsələn, mən 2017-ci ildə imtihan vermişdim, 90% nəticə, ümumi 90% toplamışdım da. Orada heç hazırlaşmadan, məsələn, abdurin üzrə şeydir de, problem yox idi. Çox adam orada yaxşı nəticə toplaya bilirdi. Yəni, problem yox idi. Amma indi uca gördülər ki, onu uca hamı bacarır. Artıq keçirdə bu yıl, həm də ki, müasirləşdirməyə çalışırlar. Pis kitablar deyil. Bir növ kitablarda, yəni, uşaq öyrənsə əslində yaxşı olar. Uşaq üçün daha yaxşı olar. Görsün nələr verirlər uşaqlara. Uşaqlar onu bacara bilməlidir də, onları işlətməlidir. Nə dərəcədə bilirlər daha onu bilmirəm. Məli, yaxşı müəllim onları mənimsətsə çox super olur. Belə. Başqa sualınız? Sizə sağ olun. Hər birinizə təşəkkür edirəm. Vaxt ayırırsınız. Əlbəttə ki, özünüz üçün eləsin. Sağ olun. Çox sağ olun. Belə. Sağ olun, Məlim. Gecəniz xeyirə qalsın. Xeyirə qalsın. Xeyirə qalsın.